Deməli, otelin yanındakı turlardan biri ilə danışıb gəmi turuna gəlmişik bu günləri. Dediklərinə görə bir gün çəkəcək, full day. Səhərdən axşama kimi və yemək içmək də daxil. Ödəmişəm $26. Bu qabağında o Şaxtav və oxşayan ləngədə var. Həmin gəmidir. Haradasa 100 maksimum deyəsən 150 nəfərlik gəmidir. Mən indi bilmirəm nə qədər adam olacaq içində. 4 fərqli sahilə gedəcək. Adalar filan. Yəni full day gəzəcəyik. Çalışacağım imkan olduqca çəkin. Və sonda fikirlərimi bölüşəcəm. Dəyər yoxsa dəyməz. Yəni qarşı tərəfdən də görüntüsünü alım. Bu daha maraqlıdır. Amma bizimki bu birisidir. Şaxtava baba. Şaxtava baba da bu dəniz tanrısı nəsə belə. Bekara bir şeydir. Gedək görək nə var nə yox. Deməli, bu bizim gəmimizin ikinci mərtəbəsi. Siz bir dənə dənizin rənginə baxın, gözəlliyə baxın. Bu da başqa eyni tip turlar təşkil edən bir gəmidir. Burada bayaqlar balıqlar görsən, amma indi görsən. Hələ ki gözləyirik, cəmaat yığılsın, yola düşmələr. Deməli, gəlib birinci plajımıza çatdıq. Məlumat üçün deyim ki, gəmi sahilə yaxınlaşmır. Ortada bir yerdə dayanır. Və belə cəmaat üzür. Daha doğrusu, cəmaat kullanır belə və üzür. Я хочу сказать, да, более, не так. Это три побольше.
Deməli, ikinci plajımıza gəldik indi. Bu plajın adı Faselis plajı. Deməli, bura bizim üçüncü dayanacağımızdır. Adı da Cənnət Adası. Bakayım. Allah.